Mənim soyadım Ağabəy Azərbaycanıdır, atamın verdiyi addır. Onun üçün burada mənə bir doğma vətən sayılır. Və insan vətənə nə üçün gələr? Eşqi üçün gələr. Onun üçün gəlirəm. Vətən sevgisi nə sərhəd, nə də məsafə tanıyır. Gözdən uzaq olsa da, könüldən uzaq olmayan bu məhəbbət onu vətəndaşı olduğu Amerikadan Azərbaycana gəlməyə vadar edir. Ağabəy Azərbaycani. Bu ad üzərində yardım, pənah aparmaq, şəfqət aşılamaq kimi hissləri daşıyır. O həmin şəxsdir ki, təşəbbüsü ilə 1992-ci ildə Qarabağ müharibəsi zamanı Azərbaycana çox sayda humanitar yardımlar göndərilib. 1993-cü ildə Almaniyanın Daxili İşlər Nazirini əməliyyat edib və nazir onun xahişi ilə Azərbaycana humanitar yardım göndərib. Qarabağa gəlib yardım gətirmişəm və əskərləri burada və ya Almaniyada əməliyyat elədirmişəm və İranda da 220 əskəri humanitar olaraq havayı İran hökuməti getmişəm. Daim də kömək eləyib Cavad Heyət adına, bəlkə burada tanırlar və ondan bərabər biz Qarabağ yaralarına baxmışıq. Mən Yezdən var idi, Profesor Harman von Lessen, onunla bərabər burada da, Almaniyada da Qarabağ yaralarına baxmışıq. Bundan əlavə 1990-cı illərdə onun təşəbbüsü ilə Amerika Birləşmiş Ştatları hökuməti də Azərbaycana humanitar yardım edib. Bütün bu işlərdə ona həyat yoldaşı Krista Azərbaycanı köməklik göstərib. Amerikan hökuməti, State Department bizə Azərbaycan üçün 13 milyon dolarlıq kömək göndərdi. Birinci Qarabağ döyüşləri zamanı Ağabəy Azərbaycani ölkəmiz üçün 50 milyon dəyərində humanitar yardım göstərilməsinə nail olub. İndi isə həmin missiyanı ikinci Qarabağ döyüşləri zamanı davam etdirib. İkinci Qarabağ döyüşləri üçün mən bir ay idi ki, istirdim gələn, vizam yox idi. Allaha şükür, viza əlimə yetişir, yetişməz. Bir həftə əvvəl gəldim buraya və bütün şey üçün, yaralılar üçün bütün cərrahi materiallar, ondan sonra dərmanlar, ondan sonra sarğılar, hər o qədər ki var idi aşağı yuxarı Almaniyadan. Bir də hududda əskərlər üçün qiymədən belə şeylər gətirdim buraya. Aşağı yuxarı yarım milyona yaxın köməkdir. Azərbaycana yardım edən şəxslər sırasında növbəti yeri kimya üzrə Nobel mükafatının qalibi, Amerika Birləşmiş Ştatlarının Şimali Karolina ştatında yaşayan Türkiyə əsilli dünyaca məşhur Əziz Sancar tutur. O, Ermənistanın 17 oktyabr tarixində Gəncəyə raket atəşi nəticəsində hər iki valideyni itirmiş Xədicə Röyal qızı Şahnəzərovanın gələcək təhsil xərclərinin ödənilməsi məqsədi ilə xüsusi olaraq yaradılmış bank hesabına əhəmiyyətli miqdarda vəsait köçürüb.